Xəbər verdiyimiz kimi bugün İstanbul Ədalət Sarayında FETÖ terror təşkilatına üzv olmaqda ittiham edilən Azərbaycanlı iş adamı Mübariz Məsimovun məhkəməsi keçirilib. Kanal 13-ün məlumatına görə, məhkəmə prosesində şahidlər dindirilib, daha sonra Məsimova söz verilib. O, ifadəsində ona qarşı irəli sürən ittihamları qəbul etməyərək bəraətini istəyib. Mübariz Məsimov 5 il müddətinə şərti cəza alaraq məhkəmə nəzarəti altında şərti azadlığa buraxılıb. İş adamının evinin önündə onu qarşılamaq üçün insanlar toplaşıb. Məsimovun qarşılanması mərasimindən Meydan TV-nin canlı yayımladığı video görüntülərdən qısa fraqmentləri sizə təqdim edirik. Sağ olun. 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 Sağ olun.
5 dakika. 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 5 dakika.